Salam əziz tamaşaçılar, xoş gördük sizləri. Mən Mir Xalid, hər həftənin bir günü. Elə bu saatda, bu məkanda mənim sirli dünyam verilişi artıq başladı. Ümidvaram ki, əziz tamaşaçılar, hər həftə bilirsiniz ki, bir-birinə maraqlı qonaqlarımız olur, dövlət adamları olur. Bugünkü qonağımız çox maraqlı bir insandır. Azərbaycan oğludur, İgid oğludur. O, Bakı şəhərinin Qaradağ rayonunun Ələt qəsəbəsində yaşayan bir qazimizdən söhbət açasıyıq. Əsgərov Orxan. Gəlin Orxanın sirli dünyasından xəbər tutaq, əziz tamaşaçılarımız. Orxan bəy, xoş gördük sizlə. Sağ ol, xoş gördük. Necəsiz? Hər şey qaydasındadır. İstərdim ki, bizimlə tam səmimi söhbət edəsiniz. Sizə milyonlarla insanlar baxır. Azərbaycandan kənarda olan azərbaycanlılar da baxır. Orxan bəy özü haqqında qısa məlumat verərdi. Orxan kimdir? Orxan harda dünyaya göz açıb? Orxanın uşaqlıq illəri və bugünkü tali yolu. Mən Əsgərov Orxan Elxanoğlu, 17 yanvar 1998-ci il təvəllüdlü Bakı şəhər Qaradağ rayonu Ələt qəsəbəsindən anadolmuşam. Uşaqlıqdan hər zaman vətənə borcum, vətənə sadiqliyimi bunu hər yerdə nümayiş elətdirmişəm. Yəni tam orta təhsildən sonra, bitirdikdən sonra hərbi xidmətə yollanmışam. Tovuz rayonunun Nesali hərbi hissəsində hərbi xidmətdə olmuşam. Hərbi xidmətimi başa vurduqdan sonra artıq yəni gələcək planlar üzərində işləməyə başlamışam. Daha sonra Ali Baş Komandanın verdiyi qismən səfərbərlik sənəncamına əsasən könüllü olaraq qeydiyyatdan keçmiş və vətənin müdafiəsinə hər an hazır olduğumu bir daha sübut elətdirmək istəmişəm. Yəni könüllü olaraq qeydiyyatdan keçib sentyabr ayının 27-si Nasosdan Füzuli rayonuna yola düşmüşük. Füzuli rayonuna yola düşdüyümüz gündən yəni vətən sevgisi, qürur, mənbəyi, yəni o dillə yəni başa salması bir şeylər deyil yəni. Yəni vətən sevgisi bizi daha çox yəni vətəni sevməyə məcbur edir. Yəni torpağın, vətən torpağının hər qarışına yəni insan hər dəfə canını qurban etsə, yəni o yenə azdır. Bəli, biz bilirik ki, əziz tamaşaçılarımız, Tovuz doğrudan da gözəl bir məkandır, gözəl bir cənnət diyarıdır. Elə biz buradan Gəndirə Paşayevanı da salamlayırıq. Tovuzumuzun gözəl anasıdır, deyim mi? Gözəl xanımıdır, deputatımızdır. Orxan, bizə biraz uşaqlıq illərindən danışardı. Bax, uşaq olarkən heç Orxan bilməzdi ki, nə zamansa qazi olar, nə zamansa Azərbaycan xalqının sevimlisi olar. Orxanın uşaqlıq arzuları nə olub? Orxan ailədə neçə nəfər olublar? Bax, bununla bağlı bizə və tamaşaçılarımıza tam səmimi söhbət edərdin. Ailədə iki nəfər olmuşuq. Uşaqlıqdan ən böyük arzum, yəni hər zaman yəni böyüyüb, yəni salib seçən insanlardan biri olmaq istəmişəm. Yəni hər bir zaman. Yəni uşaqlıq dövründən belə vətən sevgisi yəni məndə boyatmaq üçün, yəni səmimi qəlbdən yəni boyatmağı düzəlməyə başlamışdı. Yəni daha sonra hərbi xidmətimi başa vurduqdan sonra işlərlə, yəni gələcək planlar üzərində işlədikdən sonra yəni yeni planlar yəni həyata keçirilməz, ərzlərdə yəni vətən müharibəsinə yəni könüllü olaraq qeydiyyatdan keçib. Yəni uşaqlıq dövründən mən vətən sevgim yəni hər bir kəsə yəni aşağı olan bir şeydir. Orxan, harda yaralandın? Ümumiyyətlə, bu necə baş verdi? Əsgər yoldaşların yanında vardı mı, ya yoxdu mu, ya hansısa bir qəflətdən gözlənilməz baş verdi bu hadisə? Bax, buna bağlı danışardınız. Biz Füzuli rayonunun Alxanlı kəndində döyüş istiqamətində, yəni verdiklərin mövqələr irəliləyən zaman komandirimiz vuruldu. Komandir vurulduqdan sonra, yəni orada istər-istəməz, yəni istimdən onu qutarmaqla bağlı bir həyəcan keçir. Yəni mən onu eləməliyəm. Yəni gerisini fikirləşmədən nələr olar, nələr olmaz. Yəni dilimizdə ancaq bir şüar olub: Allahu Əkbər, vətən sağ olun. Deməli siz ona kömək elədiyiniz halda yaralanmışsınız da belə? Bəli. Komandiri gətirdik, həkimlərə təhvil verən zaman ermən snayperləri başladı atmağa. Yəni onlar mənim mövqeyimi rahat görürdü. Mən amma onların mövqeyini tam görə bilmirdim. Yəni artıq səngəri düşməyə heç bir halda yəni yol yox idi. Yəni mən orada düşdüyüm halda artıq onlar mənə arxadan nişan alıb vururdular. Mən də artıq səngər boyu düz istiqamətdə qaçmağa başladım. Yəni bizə təlimlə vaxtıda keçiriləndə komandir heyət tərəfindən düşmən gülləsinə tuş gəlməməkdən ötürü ziqzaqvari qaçış öyrədilmişdi təlimdə. Yəni ziqzaqvari qaçışa başladım. Yəni snayperlər də vurub yəni tutuzdura bilmədiyi haldan sonra 2 ədəd 120 mm-lik minomet atdı. Onu atdıqdan sonra artıq yəni onun yəni atmosferi artıq qaldırdı havayı. Artıq yerə düşdükdə
hiss eləmirdim özümü. Bilirsiniz, burada bir maraqlı məqam var ki, siz orada tək idiniz komandirə kömək edədi, ya yanınızda əsgər yoldaşlarınız var idi? Xeyr, əsgər yoldaşlarım da var idi. Sadəcə, yəni mən ən birinci, mən cəld olaraq tərpənib, yəni komandirin vurulduğunu ilk mən müşahidə edib gördüm. Yəni artıq ondan sonra, yəni mən onu, yenə deyirəm, mən onu şəxsi mənliyimə sıxışdım, yəni komandiri orada qoya bilməzdim, heç bir halda. Yəni canım da belə verəsi olsun, yəni bu vətən hər qarışına, bir dənə yox, milyon dənə Orxan hər qarışına vurmaq. Axşam baş verdi bu hadisə, gündüz? Axşam tərəf, axşam çağı idi, artıq 5-6 radələr olardı, yəni komandir vurulduğu halda artıq mən onun arxasına qaçmağa başladım. Komandiri götürüb artıq təhvil verəndə erməni snayperlər mənim onu oradan götürməyimi müşahidə eləmişdilər. Komandiri verdim, artıq şey, orada mən səngərə heç bir halda düşüb, yəni özümü müdafiə edə bilmədim. Yəni geriyə bir çıxış yolu qalır ki, səngər boyu qaçıb başqa mövqeydən səngərə düşmək. Yəni o halda da başlandılar snayper atəşinə. Artıq minamyot 2 dənə atdıqda dalbadar, hətta səsini eşidib belə, yəni şəxsi heyət edə bildirdim ki, yəni minamyot zərbəsi var, özünüzü gözləyin. Yəni qışqırdım, özüm artıq tam üzü düşə bilmədim. Artıq atmosferi qaldırdı. Qaldırdıqdan sonra 10 metr, 15 metr hündürlükdən yerə gəldim. Yəni üstümüz apollu, yəni hər bir şeyimiz üstümüzdədir. Artıq sağ ayağımı hiss eləməməyə başladım. Və sizə kim kömək elədi bax bu anda? Kim sizin harayınıza gəldi? Mənim orada əsgər yoldaşlarım gördüm. Mən orada manqa komandiri olmuşam. Yəni motosiklet bölmənin manqa komandiri olmuşam. Sadəcə yəni onlar artıq mən səngər boyu tez bir sürətlə qaçdığıma görə. Yəni səngər boyu düz ərazi idi. Mən oranı tez qaçdım. Sadəcə şəxsi heyət mənə köməyə gəldi. Hətta nar səngərin içində qaça-qaça. Yəni onların bəziləri müdafiəyə əyləşib geridə qalanları mən oradan çıxardım. Oradan çıxartdıqdan sonra artıq daha sonra həkimlər, felçerlər ilkin tibbi yardımı göstərdilər. Daha sonra ora təcili yardım ümumiyyətlə daxil ola bilər həmin ərazilərə. Yəni müvəqqəti bir əraziyə kimi, yəni hərbi dilində desək, yəni biz ona xərək deyirik. Xərəkdə yəni apardılar. Oradan artıq o yana sanitar qovşağın maşınlarını yəni mindirərək məni çatdırdılar, yəni Füzuli rayonunda yerləşən diaqnostika mərkəzi, daha sonra Əhməd Bəyli kəndində yerləşən hərbi hospitala. Çox sağ olsun. Cənab Ali Başkomandanın şücaətindən irəli gəlir bunlar hamısı. Deyirlər ki, Orxan, belə bir deyim var ki, deyirlər insan zərbə almamışdan öncə ilahi ona bir hissiyat verir. İnsan hiss edir ki, başına nəsə gələcək, ürəyinə damlar. Bax, bu elm, həm bunu elm təsdiq edir, həm də bu el sözüdür. Orxan yuxular gördümü? Ya Orxan hiss edirdimi ki, bax, belə bir narahatçılıqla, belə bir sıxıntılarla üzləşəcək? Yəni, sözün açığı deyim, o döyüş mövqeyinə girməmişdən 2 gün qabaq, yəni, yatdığı yerdə yuxuda gördüm ki, mən kimsə 4 nəfər aparır mən, yəni, xərəkdə aparırlar mən, yəni, o halı yəni gördüm, ayrıldım yuxudan istərsən. Bəli, əziz tamaşaçılar, görürsünüz, Mirxalidin hissiyatı çox güclüdür. Bəzən mənə sual verirlər, diləsən bu necə istəyirsə, ilahi insana hər bir şey agah edir. Orxan, mənə maraqlıdır ki, yanında şəhid olan əsgərlərimizi görümsən. Heç olunmu ki, o şəhid olan əsgərlərimizin biri sizin dostunuz olsun? Yəni, bugünkü günə qədər o xatirələrlə yaşayasınız. Bugünkü günə qədər, yəni, ora getdiyim halda, bəli, yəni, çöldən, yəni, əvvəl yəni münasibətim olmayan insanlar. Bəli, təbii ki, insan bir yerə dolanda ondan sonra artıq münasibət istilənir. Əlbəttə ki, yəni hamımız vətən evladıyıq. Hamımız orada qardaşıq. Komandir heyəti, əsgər heyəti, hamı orada can bir, yəni əl can bir fəşanlıqla, yəni vətən müharibəsinə, yəni vətənin müdafiəsinə hamı qalxdı orada. Yəni Azərbaycan evladı, yəni elə bir ölkə varmı ki, dünyada, yəni o ölkənin sonunda can sözü olsun. Dünyada İlk ölkə Azərbaycandır ki, Azərbaycan sözünün sonu canlı qutalım. Orxan, bax, burada bir çox sayda şəkillər görürəm, hərbiçilərlə, şəhidlərimizi ziyarət edirsiniz. Məncə, bu Orxan qayıdarkən onun iş yoldaşları onu qarşılayıb, əziz tamaşaçılarımız, bax, görürsünüz, bu sevginin ona olan bir... Aha, ədədi buyurun. Də buradadır. Buyurun, bir də buradadır. Orxana olan sevgidir bu. Onun iş yoldaşları onu sevgi ilə qarşılayıb. Orxan, bu verilişin adı mənim sirli dünyamdır. Orxanın sirli dünyasının dostu kimdir? Onun anasıdır, ailəsidir, ya hansısa bir dostudur? İlkin növbədə valideynimiz. Allah ömür versin, öpürük onu ananın əllərindən ki, sizin kimi qürurlu, güclü Azərbaycan oğlu böyüdüb. Orxan, bir sual vermək istərdim. Xoşbəxtliyi nə idi görürsən? Tam səmimi. Tam səmimi deyim, xoşbəxtliyi, yəni iş borcum vətənə hərbi xidmətim olub, onu vermişəm. Daha sonra isə artıq
böyük vətən müharibəsinin iştirakçısı olaraq bu mən dünyada verilmiş, Allah Taala tərəfindən verilmiş ən böyük xoşbəxtlikdir. Mən böyük vətən müharibəsində torpaqlarımızın azadlığı uğrunda 30 ildir işğal altında qalan torpaqları azad edib xalqımıza bəxş edən insanlardan biri olmuşam. Yəni o mənə Allah tərəfindən verilən böyük bir hədiyyədir. Orxan, siz bayaq söylədiniz ki, biz görmədiyimiz o səfalı yerlərdə siz əskərlik eləmişsiniz, döyüşmüşsünüz. Bax heç orada beyninizə bir şiir yazmaq mı, bir gözəl muğam mı o dağların qoynunda heç belə bir güc ilham gəlib sizə? Sözün açığı, yəni mənim elə bir səs tonum yoxdur, sadəcə yalnız. O ilahi bir istedad elə bir şeydir ki, insan heç ağlına gəlmədiyi halda olur. Xidmətdə olduğumuz yoldaşlar var idi. Yəni onlar Şuşanın dağları başı dumanlı. Aha. Onlardan ifa edirlər hər zaman. Yəni döyüş yüksəkliyi, ruh yüksəkliyi bunlar bizə tam şəkildə ən üstün səviyyədə olur. Orxan yaralandı. İlk dəfə Orxan kimə zəng etdi? 15 gündən sonra mən evə məlumat vermişəm Allah'a. İstəmirdim bizimlə. Mən bilirəm ki, sizin ananızın ürəyinə damıb. Bəli. Həmən gündən damıb ki, Orxan yaralanıb. Birinci Qarabağ döyüşçüsü var. Bizimlə yəni qonşuyuq. Qazi Əbülfəz Həsənov. Onun oğlu var Həsənov Rahib, Həsənov Rabim bəylər. Onlar yəni, mən yəni onların əlində böyümüşəm. Yəni onlar mənə daha yaxın olub yəni dost cəhətdə. İlk növbədə zəng edib onlara bildirmişəm ki, bəs vətən sağ olsun, belə bir şey olub, amma istəməmişəm ki, evdən bilsin, valideyn bilməsin. Çünki ana ürəkdir. Daha sonra 3 gün, 4 gündən sonra, yəni evlə əlaqə qurmamışdı, evlə kontaktımız olmamışdı. Yəni, onlar Qazi Əbülfəz Həsənovun oğlundan yəni dostluğu, yəni bilirlər ki, yəni bizim yəni münasibətimizin yəni kökü uşaqlığımıza dirənir. Bəli. Ondan maraqlanmışdılar. Yəni o artıq dayana bilməmişdi. Bildirmişdi ki, bəs belə bir hadisə baş verir. Daha sonra mən yığdı evlə əlaqə saxlayanda evdə yəni ağlamaq səsini eşidəndə yəni heç bir halda yəni ağlamaqlarına yəni razı olmur. Dünyanı ağlamır, vətən sağ olsun. Yəni hər qarşıya, buranın hər qarşıya bir yox, milyon, milyon Orxan qurban olsun bu vətən hər qarşına, hər qarşıda. Gözəl ürəyiniz var, Allah ürəyinizə görə versin. Amma əziz tamaşaçılar, çox maraqlı bir məqama toxundu. Orxan bəyin dostu Ravil bəy var. Ümidvaram ki, bir neçə dəqiqələrdən, saniyələrdən sonra biz o studiyamızı dəvət edəcək, Orxanla bağlı səmimi söhbət edəcək. Bax, mən burada görürəm ki, Məhərrəmov Asif Yusifoğlu. Bax, bu şəhidimiz kimdir? Bax, bunu ilk dəfə elə bir ziyarət eləmişsiniz. Bu haqda məlumat verərdiniz. Birinci Qarabağ döyüşlərində Fred Asif ləqəbli olub. Ən çox xatirələrinizdə bu döyüş vaxtı nə qalıb? Xatirələrimizdə? Bəli. Yəni, komandir heyəti ilə belə, yəni fikirləşmədən ancaq önə getməyi fikirləşirdik. Hətta bizə istirahət verilirdi komandir heyəti tərəfindən. İstirahəti tez bir zamanda yola verirdik, yəni artıq yəni irəli getmək lazımdır. Çünki bizdən də irəlidə döyüşçülərimiz var bizim. Biz Bəli. Də onlara yəni dayaq kimi, yəni onlarla bir yerdə yəni vətən sevgisi insanı hər bir halda, hər bir acıdan yəni hiss elətdim. Vətən sevgisi tamam başqadır. Bəli əziz tamaşaçılar, mənim sirli dünya verilişinin baş sponsoru Patron tumlardır. İnanırsınız, mən özüm də hər tumdan istifadə edən deyiləm. Amma Patron o qədər gözəldir ki, insan onu çıtta-çıtta deyərək gözəl bir filmlərə baxır və eləcə də dostum Əbdülxalidə salamlar söyləyirəm. Siz Qazi adın, heç ağlınıza gəlməyəcək ki, bu adı daşıyasız. Bu necə yükdür? Yəni... Bax, bu qazilik deyiləndə Orxan nə hiss edir? Bax, Orxanda qəribəlik yaranırmı ki, balaca Orxan xalqı üçün, milləti üçün, Azərbaycan xalqı üçün öz canından keçərək bugün qəhrəman olaraq Qaradağ rayonunun Ələt qəsəbəsinin fəxridir. Qaradağ rayonunun deputatı Aydın müəllimə çoxlu-çoxlu salamlar söyləyirəm. Ümidvaram ki, Orxanla bağlı çəkilişimiz bütün Azərbaycan xalqı inşallah sevərək baxacaq və Orxanın sirli dünyasından xəbər tutacaq. Orxan, istərdim ki, bu qazilik haqqında bax, nə danışardınız, nə demək istərdiniz? Bu qazilik adını ilk dəfə sizə kim söylədi? Çox qürur verici, böyük bir hissdir. Yəni, bunlar, yəni, bu elə bir hissdir ki, yəni, heç bir halda dillə, yəni, söylənib başa salınacaq qədər bir hiss deyil. Ürəkdə yerləşən, yəni, insan ağlına, yəni, böyük bir təsir olan, böyük bir hissdir. Yəni, çox gözəl bir hissdir ki, yəni, mən artıq vətən yolunda, yəni, canı düşünmədən, yəni, yenə də verəm. Orxan, siz Ələt qəsəbəsinə
geldiğiniz hal sizi kimler karşıladı? Bütün kasabamız. Biz bilirik ki Ələt kasabasında Ruslan adında bir oğlan var. Bəli. Yani ki məni qəsəbədən məlumat çatdırıblar, qəsəbənin lazım olan qurumlarından ki o gözəl təşkil edir. Ruslan bəy kütləvi tədbirlərlə bağlı təşkilatçılıq çox gözəldir. Elə burdan da Ruslana çoxlu salamlar söyləyirik. İnşallah bir gün onu qonaq dəvət edəcəm studiyamıza. Orxan, ilk dəfə sizi kimlər qarşıladı və ilk dəfə kim sizi bax qucaqlayaraq xoş gəldin Orxan, nə yaxşı ki sağsan, kim söylədi? Tam səmimi danış. Bu qismətdir ki, bu yarım saatlik veriliş sənə məxsusdur. Maşından artık qəsəbəmizə çatdım. Yəni yolda qarşıladılar. Daha sonra artık binamız ətrafında, yəni məscidimizin qarşısında bütün qəsəbə sakinləri məni qarşılamağa çıxmışlar. İlk görüşdüyüm orada yəni Ruslan ilk olaraq, yəni birinci Ruslan yaxınlaşır mənə. Yəni qəsəbəmizin fəxridir. İsrail bəy var. Yəni odur, Ruslan bəydir, Ravin bəydir, Qazi Əbülfəzmə nə olur. Yəni onlar yəni qəsəbəmizin ictimai fəal gənclərindəndir. Yəni qəsəbəmizdə yəni böyük uğurlara sahib olan şəxslərdir. Siz kimi görəndə kövrəldiniz? Nə hiss et keçirin? Yəni yaxınlaşan kimi ilk öncə yəni əlindən öpmüşəm yəni valideynimin. Yəni onlar ağladılar, yəni heç bir halda yəni yen dedim, yəni dillə də belə razılığı verməmiş, yəni ağlamayın, yəni demədim ki, yəni istəmirdim ki, yəni ağlayalar. Çünki o, mən hər zaman istəmişəm ki, yəni ailəmin başını dik saxlayım, yəni o çox qürur verici bir görüntü idi. İnanmırdınız qaydasız? İnanmırdım, deməyək ona, yəni hər şey Allaha məxsusdur, yəni canımı fəda deyim. Sizin nə kövrəldir? Hansı duyğular Orxanı kövrəldir? Gələrkən qarşılananda keçirdiyim hisslər. Babamın, nənəmin, yəni qurban kəsdilər, yəni valideynim, yəni yaxınlaşdı, yəni o hissi, yəni hələ də yəni qarşılanmağım gözümün önündən getmir heç bir halda. Özünü tək hiss etmədin? Xeyr. Bax, əziz tamaşaçılar, biz burada bir şəkil görürük. Orxan bir qardaşla bərabər durub. Bu məkan haradır? Bura Cəbrayıl rayonunun Daşkəsən kəndidir. Bu evdir də durduğunuz bura? Bəli, bu bizim 30 il bundan qabaq tərk elədiyimiz yaşayış yerlərdir. Yəni onların vəhşicəsinə dağıtdıqları yaşayış yerlərdir. Doğrudan da əziz tamaşaçılar, nə çətin bir andı ki, evindən, eşiyindən ayrı düşürsən. Nə qədər çətin olsa da şükürlər olsun Allahımıza ki, təzədən Allah onları qovuşdurdu öz torpağına. Xalqımızı, millətimizi sevindirdi. Allah bu sevinci əlimizdən almasın. Orxan bəy, buyurun, nədir, nədir mi? Bu şəklimiz isə Cəbrayıl rayonunda yerləşən erməni hərbi hissəsi, yəni orada bayrağı dalğalandırmış. Yaşasın Azərbaycan oğulları. Doğrudan da əziz tamaşaçılar, mən bir fikir söyləmək istəyirəm. Doğrudan da Ələt qəsəbəsinin gəncləri o qədər vətənə, torpağa bağlıdırlar. Yaşasın Qaradağ rayonu. Düzdür, bütün Azərbaycanımızın bölgələri yaşasın. Mən ayrı seçkilik salmıram, amma doğrudan da Ələt gənclərinin qəlbində olan torpağa sevgi, məhəbbət, Allah bu sevgini heç birimizin qəlbindən almasın inşallah. Əziz tamaşaçılar, verilişimiz davam edir, amma verilişimizin sonuna da çox az qalıb. Ümidvaram ki, bugünkü verilişimiz ürəyiniz üçün oldu. Biz bugün Orxan bəylə səmimi söhbət edirik. Orxan o qədər səmimi oğlandı ki, veriliş hardan gəlib, hara gedir, heç özüm də bilmirəm. Ən əsası odur ki, Allah bütün şəhidlərimizin ruhunu şad etsin. Onların qarşısında baş əyirik, Allah qazilərimizə can sağlığı versin. Bu fani dünyada hər birimiz can deyib can eşidək. Paxıllıqdan, mərdimazarlıqdan, söz aparıb söz gətirməkdən uzaq olaq. Biz bugün sağ olan qazilərimizə dəyər verək, sağ olan dahilərimizi sevək. Didiqodudan insana heç nə olmaz, əziz tamaşaçılarım. Orxan, burada mən görürəm ki, çox maraqlı şəkilləriniz var. Bax, bunlar kimlərdir, zəhmət olmasa deyərdiniz? Cənab leytinat mənim komandir heyətimdir. Hansıdır? Cənab leytinat. Adı nədir? Leytinat Salmanov Dəyanət. Salmanov Dəyanət müəllimdir, komandir, bir kollektivlə bərabər çəkdiriblər şəkil, əziz tamaşaçılarımız. Orxan, sonra bizim bilmədiyimiz burada yenə şəhid məzarı var. Bura haradır? Bu cənab general mayor Polad Həşimov. Allah rəhmət. Allah rəhmət eləsin Polad bəyə. Gözəl qardaşımıza, Azərbaycan oğluna ruhu şad olsun. Bütün şəhidlərimizin, eləcə də Qaradağ rayonunun 302 saylı orta məktəbin adını daşıyan Əhməd Zeynallıya da Allah rəhmət eləsin bütün şəhidlərimizə.
Orxan, bəs bura haradır belə? Bura? Bura Füzuli rayonunun ilk alınan hərbi hissəsidir. Bura Füzuli rayonunda yerləşən erməni hərbi hissəsinin ilk alındığı yerdir. İlk alınan hərbi hissəmiz, yəni ilk müvəqqətimiz orada olur. Bəli, deməli bura Füzulini ilk dəfə alınan... Bəli, erməni işğalçılarına azad olunan ilk hərbi hissəsi, postlardır onlar. Bəli, bəli. Mən burada əziz tamaşaçılar, gözəl bir yer görürəm. Bura haradır, maraqlı bir yerdir. Bu Cəbrayıl rayonundan Şuşa istiqamətinə ayrılan yollardır artıq. Orada artıq yollar ayrılır. Geridən artıq bu Cəbrayıl ilə Şuşanın ayrılan... Cəbrayıl rayonundan artıq Şuşa rayonuna gedən yollardır artıq onlar. Əziz tamaşaçılarımız, verilişimiz davam edir. Biz Orxan qardaşımızla səmimi söhbət edirik. Ümidvaram ki, ürəyiniz can olur, əziz tamaşaçılarımız. Orxan, sizə təşəkkür edirik gəldiyiniz üçün studiyamıza. Sonda nə ürək sözlərin varsa söylə və Orxanın yaxın dostunu bir neçə dəqiqədən sonra studiyamıza dəvət edəcək və Orxanla bağlı bilmədiyiniz məqamları biləcəksiniz. Son ürək sözüm. Yenə də üç növbədə mənim burada dəvət elədiyiniz üçün sizə və kanalın rəhbərliyinə, şirkətin rəhbərliyinə hər birinə sonsuz təşəkkürümü bildirirəm. Çox sağ olun. Yəni, geridə yəni qoyub gəldiyim qardaşlarımı, inşallah Allahın köməkliyinə, yəni tez bir zamanda ailəsinin yanında dönməyini arzu edirəm. Yəni, təşəkkür edirik gəldiyiniz üçün. Yaşasın Azərbaycan xalqı. Allah bizim elimizə, obamıza toy, xoş günlər nəsib etsin. Bir neçə dəqiqədən sonra Orxanın yaxın dostum Ravil ilə səmimi söhbət edəcək. Bəli, əziz tamaşaçılar, biz bilirsiniz ki, Orxanla bağlı gözəl bir veriliş hazırlamışıq Kainat televiziyasında. Ümidvaram ki, doğrudan da Orxanın sirli dünyasından xəbər bildi. Onun yaxın dostu Ravil bugün studiyamızdadır. Görək Orxanla bağlı nə bizə açıqlamalar verəcək. Xoş gördük sizi Ravil bəy. Xoşunuz olsun. Öncəliklə sizə hər birinizə təşəkkür edirəm. Yəni, unutdurmursunuz qazilərimiz, şəhid Ali unutdurmursunuz. Orxanla bağlı onu deyim ki, Orxan gözümüzün qamanda böyüyüb. Düzdür, çox dəcəl uşaq idi, hədsiz. Yəni, mərd uşaq idi. Yəni, heç vaxt sözündən dönməzdi. Orxan bəzi şeyləri demədi. Orxan mənlə dəfələrlə yəni, şəhid Ali-ni ziyarət edib, qazilərimizi ziyarət etmişik. Hətta elə tədbir olub ki, bizim millətvəkilimiz, rayonumuzun millətvəkili Aydın Hüseynov bir yerdə olmuşdur. Yəni o özü də onu dəyərləndirib, bu döyüşlərə getməmişdən öncə bir Azərbaycan oğlu kimi həqiqətən Orxandan fəxr edirəm. Təsəvvür edin ki, dünəndən kimi, yəni bu döyüşlərə kimi Orxan bizim gözümüz qanadımı bir insan idi. Amma indi isə bütün Azərbaycanın fəxridir. Bəli. Biz bilirik ki, Ravin bəy, siz özünüz də bir çox kütləvi tədbirlərdə olursunuz, Qənirə Paşiyevlə bərabər olursunuz. Sizin öz dünyanız da var, amma siz bir kəs haqqında gözəl məlumat çatdırmaq ona görə istədik ki, siz Orxanı tanıdınız və tanıyırsınız. Orxan uşaqlığından sizin gözünüzün qarşısında böyüyüb. Bax, Orxanın sirli dünyası nə olub? Sizcə, bax, Orxanın heç kəsi demədiyi ola bilər, bir sirri ola bilər ki, sizə söyləsin. Bax, bununla bağlı məlumat verərdiniz. Orxan haqqında onu deyim ki, Orxan, yenə deyirəm, çox sadə insandır. Hətta yəni, bir şey deyim ki, etdiyini çox bildirməz. Yəni, kiməsə bir köməli eləndə heç siz deməz ki, mən bunu etdim. Yəni, bir şey deyər ki, Allah görür. Yəni, necə deyim, amma şey deyim ki, çox həssas insandır. Bir kimsələr bir canı qalan insan deyil. Yəni, əlindən nə sonucu köməyi də olsa, onu eləyər. Qarşındakı bilməsə belə. Əziz tamaşaçılar, biz Ravin bəyə təşəkkür edirik studiyamıza gəldiyi üçün. Qismət olsa, gələn həftə görüşərik. Tanrı sizə yar olsun. Yaşasın Azərbaycan oğulları. Yaşasın qazi qardaşlarımız. İnşallah görüşənə qədər. Gələn həftə mənim sirli dünyam verilişində maraqlı bir qonağımız olacaq. Ümidvaram ki, Kainat TV-ni izləməkdə davam edəsiniz. Hələlik!